Tələsmə. Hal-hazırda Fəvvarilər meydanındayıq. İştirakçılardan çox mülki geyimli polislər var. Çəkiliş etmək qeyri-mümkündür, amma bacardığım qədər çəkiliş edəcəm. Bacardığım qədər çəkiliş edəcəm, çünki burada mülki geyimli polislər daha çoxdur. Nəinki aksiya iştirakçıları. Nə üçün aparırsınız? Hansı səbəb aparırsınız? Hansı səbəb aparırsınız? Bilmək olar. Nə üçün aparırsınız? Nə üçün aparırsınız? Axı heç eləmir dayanmışdır. Nə üçün aparırsınız? Axı heç nə etmir. Mətbuatdan xahiş edirəm, toxunmuyor. Azad mətbuat qardaş. Azad söz. Bir dənə buraxın məni. Bir dənə buraxın. Bir dənə buraxın. Bir dənə buraxın. Bir dənə buraxın söz mü deyir? Yox. Bir dənə buraxın. Bir dənə buraxın. Bir dənə buraxın. Toxunmuyor. Ay, bir dəqiqə. Aparım. Telefonumu verin. Telefonumu qaytarın.